Sabahın xeyir olsun. Azərbaycan, sabahın xeyir olsun vətən. Salamlayırıq sizi Azərbaycan televiziyasının mədəniyyət kanalı ilk veriliş səhər çağı. Görüşünüzə gəlir bizi sevənlər, bizi gözləyənlər, xoş gördük sizi. Eyni zamanda bizi Azərbaycanımızdan kənarda izləyənlər. Sizi də salamlayırıq, hər vaxtınız xeyr olsun. Bəli, biz bugünkü tarixə artıq start verdik, başladıq. Bugün həmçinin vətən müharibəsində əldə etdiyimiz zəfərə doğru getdiyimiz tarixin 15-ci günüdür. 4 il bundan öncə təbii ki, işğal altında olan torpaqlarımızı azad etmək üçün əks hücum əməliyyatına başlamışdıq. Amma hər zaman olduğu kimi Azərbaycanın cəbhə xəttində əldə etdiyi uğurlara qarşı düşmən təbii ki, savaşmağı deyil, bu bizim qələbəmizi həzm etməyərək işğal zonasında, münaqişə zonasında olmayan əraziləri hədəf aldı. Bəli, söhbət Azərbaycanın ikinci böyük şəhəri olan Gəncəyə məhz balistik raketlərdən hücum etdi. Təbii ki, məqsəd yönlü şəkildə məhz gecə saat 2-ni seçmişdilər. Çünki bu saatda insanlar öz evlərində yuxudaydılar, yatırdılar, heç nədən xəbərləri yox idi. Çox mənzilli yaşayış binalarının raket ateşinə tutulması nəticəsində 10 nəfər şəhid olub, 40 nəfər yaralanıb. Onu da söyləyək ki, 44 günlük vətən müharibəsi dövründə Ermənistan cəbhədən yüzlərlə kilometr aralıda yerləşən Azərbaycanın ikinci böyük şəhəri olan Gəncəni dəfələrlə 4, 5, 8, 11 və 17 oktyabr tarixlərində raket və ağır arteriyalardan ateşə tutub. Nəticədə 10 qadın, 6 az yaşlı olmaqla 26 dinç sakin həlak olub, 32 az yaşlı olmaqla 175 nəfər yaralanıb. Ateşə məruz qaldı və cəbhə bölgəsindən neçə kilometr uzaqda olan Azərbaycanımızın ikinci böyük şəhəri. Bir daha düşmən, bax bu addım ilə öz xislətini göstərdi, amma bu da cavabsız qalmadı. Ən azından dünya mətbuatında, qisasımızı təbii ki o öz yerində, amma dünya mətbuatında onlar bir daha ifşa oldular və dünyada ifşa olundular, dünyanın xəbəri oldu ki, bax, cəbhə bölgəsindən uzaqda bu şəhərə, bax, belə bir hücum olundu, onlarla insan şəhid oldu. Bəli, xarici mətbuat orqanları birbaşa olaraq hadisə yerinə gəldilər və öz gözləri ilə yaşananları gördülər və dünya mətbuatında da bu mövzu kifayət qədər işıqlandırıldı. Elə indi də orada, bax, sanki bir muzey kimi, sanki bir şahid kimi o ərazilər, dağıdılmış ərazilər olduğu kimi necə var, qorunub saxlandır. Şəhərə gələn diplomatik korpusun nümayəndələri olsun, müxtəlif qonaqlar olsun, turistlər olsun, bu acı həqiqətlə bir daha yaxından tanış olurlar. ...2020-ci ilin oktyabr ayında Gəncə şəhəri Ermənistan silahlı qüvvələri tərəfindən 5 dəfə ayrı-ayrı zamanlarda raket hücumlarına məruz qalıb. Mülki insanların şəhid olduğu terror zamanı şəhərin infrastrukturuna və yaşayış binalarına da ciddi ziyan dəyib. Bəs bu terror dünya mətbuatının səhifələrində necə işıqlandırıldı? Əlbəttə, bunun işıqlandırılması ilk olaraq Azərbaycanda diplomatik korpus nümayəndəliklərində fəaliyyət göstərən hərbi ateşçilərin ora dəvət olunması, hərbi nümayəndələrin ora dəvət olunması və orada baş verən hadisəni ümumiyyətlə Ermənistanın vandal siyasətini öz gözləri ilə görməsi vacib şərtlərdən biri idi və bu, elə də oldu. Azərbaycanın müvafiq dövlət qurumları, Xarici İşlər Nazirliyi,
belə davamlı və sistemli şəkildə bunları reallaşdırdı. Bu da təbii ki, beynəlxalq istimaiyyətin bu hadisədən dəqiq təfərrüatıyla məlumat əldə etməsində kifayət qədər böyük müsbət mənada təsiri var idi. Kifayət qədər materiallar beynəlxalq mediada dərc edildi. Məsələn, biz burada xüsusilə vurgulamaq istəyərdik ki, Qərbi Avropa mediasını və əsasən də Britaniya, İngiltərə mediasını vurgulamaq lazımdır. İtaliya mediası bir mənalı şəkildə deməli, obyektiv deməli, mənzərəni gözlər önünə sərgiləyə bilirdi. Amerika mediasını burada qeyd etmək lazımdır. ABŞ mediasında, məsələn, müəyyən mənada rəylərdə, ekspert rəylərində və ya ümumiyyətlə Qarabağ probleminin kökü ilə bağlı deməli, məqalələrdə əgər biz bir çox hallarda təəssüf ki, erməni tərəfinin yanaşmasının yəni, şahidi olurduqsa, amma xəbərlərin özlərinin təqdimatında, məsələn, əsasən də şəhərlərimizin hədəf alınması məsələsində biz müəyyən o materialların getdiyini də gördük. BBC, Əl Cəzirə, Frans 24, Türkiyənin NTV, TRT Haber və digər media orqanlarının nümayəndələri ermənilərin raket atəşi nəticəsində törətdiyi faciə və fəsadlarla yerində tanış olmaq üçün Gəncədə oldular. Hadisənin baş verdiyi ərazidə çəkiliş aparan və erməni terrorunun acı nəticələrini öz gözləri ilə görən jurnalistlər yerli sakinlərdən müsahibələr də aldılar. Küçücük bir bebek çıxdı, cansız bədəninə dokundum. Küçücük. Kan içindeydi, eli elime değdi. Qardaş Türkiyə mediası bir mənalı şəkildə bizim haqq davamıza tam şəkildə dəstək verdi. Və ümumiyyətlə, hətta mən belə deyərdim ki, müəyyən mənada ermənilərin bizə qarşı aparmış olduğu informasiya müharibəsinə, belə deyək, müharibəsinə qarşı bir, hətta bir cəhbə açdılar. Böyük Britaniyanın The London Post portalı da Ermənistan Silahlı Qüvvələrinin Gəncənin mərkəzi hissəsindəki çox mənzilli yaşayış binasını gecə saatlarında raket atəşindən tutması ilə bağlı məqaləsində 10 din sakinin həyatını itirdiyini, 34 nəfərin isə yaralandığını qeyd edib. Dünyaca məşhur Əlcəzirə.com saytı da baş verən terror barədə geniş auditoriyaya məlumat verib. Paylaşılan xəbərdə Gəncəyə atəşin Ermənistan ərazisindən açıldığı xüsusilə qeyd olunub. Azərbaycanı dəstəkləyən dövlətlər məhz Gəncə terrorunu eyni zamanda Mingəçevir, Bərdə, Tərtər, Yevlax, Qəbələ terrorunu işıqlandırdılar. Bu istiqamətdə də düşünürəm ki, siyasi məsələlər hər zaman ön plana çıxır və Azərbaycanın yanında hansı dövlətlər varsa, o dövlətlər Azərbaycana qarşı tətbiq edilmiş terroru eyni zamanda mülki infrastrukturumuzun və mülki insanlarımızın hədəf götürülməsini işıqlandırırlar. Azərbaycan xalqı döyüş meydanında tarixi ədaləti bərpa etdi. 44 günlük vətən müharibəsi ilə əbədi zəfər səlnaməsini yazdı. Yenə də dünya mediası Azərbaycandan danışırdı. Bu dəfə isə hər kəs Qarabağ Azərbaycandır deyirdi. Natavan Abbaslı, Mirzə Abbasov, Səhər Çağı. Memar Qasımbəy Hacıbababəyov 11 oktyabr tarixində dünyaya gəlib. Onun əsərləri sırasına Bakıda ilk şəhər meydanı, Fəvvarələr bağı, şəhərin dənizkənarı sahilinin qurulması, Şamaxı şəhərinin baş planı, Salyan şəhərinin xəstəxanası daxildir. Bakı şəhərinin planlaşdırılmasında və tikintisində iştirak etdiyinə görə Müqəddəs Anna ordeni ilə təltif olunub. Xalq yazıcısı Süleyman Rəhimov tarixin bugünü xatırlanır. O, yeni dövr Azərbaycan ədəbiyyatında nəsrin inkişafı sahəsində misilsiz xidmətləri ilə seçilən qələm sahiblərindəndir. Əsasən, roman yazarı kimi tanınıb. 20-ci əsrin 30-cu illərində Azərbaycan romanının təşəkkülü və inkişafı Süleyman Rəhimovun adı ilə bağlıdır. Şamu, Saçlı, Mehman əsərləri Azərbaycan nəsrini yeni çalarlarla zənginləşdirib. Ədibin müəllifi olduğu Mahtab Taban, Medalyon, Aynalı, Ağbulaq dağlarında, Ana Abidəsi, Qafqaz Qartalı, Minnətsiz Çörək, Pəri Çınqılı, Qara Torpaq Sarı Qızıl, Türkü və Şir, Ləpirlər əsərləri sevilə-sevilə oxunur. Bugün İkinci Dünya Müharibəsi dövründə antifaşist müqavimət hərəkatının görkəmli nümayəndəsi, əfsanəvi partizan Əhmədiyyə Cəbrayılovun xatirə günüdür.
Əhmədiyyə Cəbrayılov bəşəriyyətin 20-ci əsrdə məruz qaldığı qorxunç faşizm təhlükəsindən xilas edilməsində və nasizm üzərində qələbə çalınmasında böyük xidmətlər göstərən Azərbaycan xalqının mərd oğlu kimi rəşadətli döyüş yolu keçib. 1941-ci ildə müharibənin başlanması ilə ölkənin müdafiəsi üçün könüllü surətdə cəbhəyə yollanan partizan daha sonralar Fransa müqavimət hərəkatında fəal iştirak edib. Xalqımızın qəhrəmanlıq ənənələrini Azərbaycanın hüdudlarından uzaqlarda layiqincə yaşadan Əhmədiyyə Cəbrayılovun igidlikləri Azərbaycan ordusunun mətin əskəri üçün fədakarlığın parlaq rəmzi, hünər və cəsarətin bariz nümunəsidir. Doğma Azərbaycanımız günü-gündən yenilənən, çiçəklənən paytaxt Bakı ilə yanaşı bölgələrimizdə də quruculuq bərpa işləri davam eləməkdədir. Qeyd edim ki, tarixi məkanlarımız var ki, hər zaman turistlərin maraq dairəsindədir. İstər-istəməz zaman keçdikcə, vaxt keçdikcə, orada da müəyyən mənada restorasiya işlərinə ehtiyac olur. Amma o qədimlik qorunub. Saxlanmaq şərti ilə. O ərazinin öz siması qorunub saxlanmaq şərti ilə. Məsələn, Lahıç biz qeyd edə bilərik, unikal görünüşü ilə, unikal tarixi memarlıq abidələri ilə. Eyni zamanda Xınalıq, hansı ki, mən düşünürəm, dünyada yeri tayı bərabəri olmayan bir yaşayış məskənidir. Ta qədimlərə gedir, dayanır. Xınalıqda gedən quruculuq, abadlıq işləri haqqında istəyirik sizə danışaq, amma xəbərimizin başlığı Xınalıq UNESCO-da bir il adlanır. Bəli, Xınalıq UNESCO-da bir il mövzusunda həm də mediatur təşkil olunub. Oktyabrın 9-unda Dövlət Turizm Agentliyi Xınalıq və Köç Yolu Dövlət Tarix Mədəniyyət və Etnografiya Qoruğuna mediatur təşkil edib. Xınalıq UNESCO-da bir il mövzusuna həsr olunan turda 40-dan çox media təmsilçisi iştirak edib. Mediatur zamanı bir il ərzində Xınalıqın əsas mədəni irs atributlarını özündə daşıyan memarlıq elementlərinin qorunması və konservasiyası istiqamətində Dövlət Turizm Agentliyi tərəfindən görülən işlər, o cümlədən kənd ərazisində aparılan təmir və bərpa işləri ilə bağlı məlumat verilib. Kəndin memarlığının özündə daşıdığı tarixi dəyərləri qorumaq məqsədi ilə 2020-ci ildən etibarən Xınalıq kəndində qəzalı vəziyyətdə olan 60 evin bərpası üçün layihələndirmə işləri aparılıb, 41 ev isə tamamilə təmir bərpa olunaraq əhalinin istifadəsinə verilib. Növbəti 2 ildə daha 19 evin təmir bərpası planlaşdırılır. Onu da söyləyək ki, Dövlət Turizm Agentliyinin tabeliyində Xınalıq və Köç Yolu, Dövlət Tarix, Mədəniyyət və Etnografiya Qoruğu 2023-cü il sentyabrın 4-də Azərbaycan Respublikasının Prezidentinin sərəncamı ilə yaradılıb. 2023-cü il sentyabrın 18-də isə UNESCO-nun Ümumdünya İrs Komitəsinin 45-ci sessiyasında Xınalıq və Köç Yolu mədəni landşafının UNESCO-nun Ümumdünya İrs siyahısına daxil edilməsinə dair qərar qəbul edilib. Bir daha sabahınız xeyr olsun. 11 oktyabr səhərində görüşümüz davam edir. Səhər çağındasınız. Əziz tamaşaçılar, elə verilişimizin bu dəmində yenə bir xəbərimiz var tamaşaçılarımızla bölüşək. Azərbaycan rəssamları deyəndə yada düşən şəxslərdən biri də Səttar Bəhruzadədir ki, məhz onun 115 illiyi ilə bağlı maraqlı həm də gənclərimizi bu sahəyə daha da təşviq edəcək bir rəsim sərgi müsabiqəsi keçiriləcək. Tablolarda nağıllar adlanır, müsabiqənin adı. Belə ki, Mədəniyyət Nazirliyinin Mədəniyyət üzrə Elmi, Metodiki və İxtisas Artırma Mərkəzi Azərbaycan Dövlət Rəsim Qalereyasının təşkilatçılığı və Azərbaycan Rəssamlar İttifaqının dəstəyi ilə xalq rəssamı Səttar Bəhluzadənin 115 illiyinə həsr olunan Tablolarda Nağıllar adlı gənc rəssamların yaradıcılıq müsabiqəsi keçirilməkdədir. Azərbaycanın xalq nağılları təsviri sənətdə mövzusunda keçirilən müsabiqədə
18-30 yaş arası gənc rəssamlar iştirak edə bilər. Şifahi xalq ədəbiyyatından götürülən müxtəlif epizodların, obrazların əks olunduğu əsərlər qəbul ediləcək. Müsabiqədə iştirak etmək istəyən şəxslər əsərlərini 2024-cü il noyabrın 25-nədək sərgi müsabiqə ətişarəsi gmail.com elektron ünvanına göndərə bilərlər. Azərbaycanın çox yerlərini gəlmişəm. Quba, Qusar, Lənkəran, Naxçıvan, Qarabağ, Şamaxı. Bunların hərəsinin özünə görə həmin özünə görə gözəlliyi var. Hər kəsən öz gözəlliyi var. Ondan başqa mənə də gəlir ki, hər Azərbaycanın bu yerlərinin hərəsinin özünə görə obrazları var. Misal üçün Quba mənzərəsi, əzəmətli dağlar, meyvə bağları, əsrarəngiz qurutlar, dumanlar. Muğan isə düzənlik, uçsuz, qızaqsız üfüqlər. Naxçıvan isə bambaşqa mənzərəsi var, bambaşqa obraz var. Beləcə, davam edirik proqramımızı, əziz tamaşaçılar. Söhbət ki, sənətdən, təsviri sənətdən düşdü. Elə mövzunun davamında istəyirik sizə bir rəsmin tarixçəsi rubrikasında maraqlı bir rəsimdən söhbət açıq. Qəhrəmanlıq, mübarizlik rəmzi olan Koroğlu və onun elə tabloda əks olunması. Bugün haqqında danışacağımız rəsim tablosunun müəllifi, Koroğlu əsərinin müəllifi, xalq rəssamı Tahir Salahovdur. Tarixi qəhrəmanlar əsrlər boyu incəsənət insanlarının yaradıcılığında xüsusi bir yer tutub. Hətta sənətini bütünlüklə xalqın və millətin həyatında iz buraxan şəxsiyyətlərin ömür yoluna həsr edənlər də az deyil. Bütün bu incəsənət nümunələri özündə böyük minnətdarlıq və sevgi hisslərini də ehtiva edir. Tahir Salahovun Koroğlu əsəri də mədəniyyətimizdə mühüm yer tutan qəhrəmanlıq mövzusunu əks etdirir. Sərt üslubu ilə tanınan Tahir Salahov imzası onun hər detalında hiss olunur. Yaradıcılıq nümunəsində əfsanəvi qəhrəmanın obrazı dolğun şəkildə təsvir edilməsi ilə diqqət çəkir. Onun geniş çiyinləri, ciddi baxışları və silahı ilə xalqını qorumağa hazır olduğu aydın şəkildə görünür. Əsər həm də rənglərin ekspresiv istifadəsi ilə diqqəti cəlb edir. Qırmızı, qara və qəhvəyi tonlar qəhrəmanlıq və emosional gərginliyi vurğuluyor. Koroğlu obrazının inandırıcı, cəsarətli, sərt təsviri rəssamın qara rəngi ustalıqla istifadə etməsi ilə bağlıdır. Koroğlunun ədalətsizlik və zülmə qarşı mübarizəsi zərgər dəqiqliyi ilə kətana köçürülüb. Bir sözlə, Tahir Salahovun bu əsəri Koroğlunu güclü, mətin və ədalət carçısı kimi təsvir edir. Bu yaradıcılıq nümunəsi təkcə tarixi qəhrəmanı deyil, həm də xalqımızın azadlıq və mübarizə ruhunu ustalıqla təcəssüm etdirir. Əsər Azərbaycan mədəniyyətində qürur və mübarizə simvolu olaraq qəbul edilir. Röya Salmanova, Səhər Çağı.
Gənclərimizin vətənpərvərlik ruhunda yetişməsində televiziyanın da böyük rolu var. Məhz vətənpərvərlik ruhunda olan verilişlərin hazırlanması, yerli filmlərin çəkilməsi vacib məqamlardan biridir ki, Azərbaycan televiziyası dediyim hər iki istiqamətdə böyük işlər görür. Elə Azərbaycan əskəri layihəsini qeyd eləsək, məncə bu dəmdə yerinə düşər. Çünki eyni zamanda bugünün vətəndaşı, bugünün əskəri hər zaman Azərbaycanımızın suverenliyi və qorunması uğrunda öz şücaətini əsirgəməyib. Belə bu istiqamətdə də Azərbaycan televiziyasında çox maraqlı layihələr var, verilişlər var. Gənclərimizin bu ruhda yetişməsində Azərbaycan əskəri verilişindən söhbət açaq sizə. Hər bir xalqın gələcəyi onun sağlam ruhda, vətən eşqi ilə böyüyən yeniyetmələrindən asılıdır. Bu səbəbdən onların mübariz ruhda tərbiyə olunması başlıca vəzifələrdən biridir. Bana maraqlı gəlb, əsgər həyatı. Bura gələrək o əsgərlik təəssüratını daha öncədən yaşamış oldum və bu mənim üçün çox gözəl bir hissdir. Mənim komandamın qalib gəlməsi üçün bir komandanın iştirakçısı olaraq əlindən gələni canla başlayacaq. Çox yaxşı əsgər olacağına əminəm. Bu işdə kütləvi informasiya vasitələrinin, xüsusən də televiziyaların üzərinə böyük vəzifə düşür. Belə layihələrdən biri də Azərbaycan televiziyasında yayımlanan Sabahın Əskəri Hərbi Vətənpərvərliyi televiziya yarışıdır. Layihənin ideya müəllifi Anar Şuşalı, senari müəllifi isə Turqut Bayramovdur. Layihədə müxtəlif tapşırıqlar verilir. Bu tapşırıqları təbii ki, 44 günlük vətən müharibəsindən sonra tamaşaçıların xüsusi təyinatlı sevgisini nəzərə alaraq məhz həmin uşaqları ilk öncə xüsusi təyinatlılar müxtəlif tapşırıqları onlara öyrədirlər və sonra tapşırıqlar verilir. Onu da qeyd edim ki, layihəyə qız şagirdləri daha çox maraq göstərir. Təbii ki, oğlanlar üçün bu həm də bir sınaqdır. Ona görə ki, 18 yaşından artıq bunlar bir əsgərlik həyatı yaşamağa başlayırlar və onlar üçün ilkin olaraq həm də dərs vəsaiti kimi önəmlidir. Biz Sabahın Əskəri layihəsindən ilk öncə başlayanda əslində sözünüzü bu qədər uşaqların hərbiyə həvəsli olacağını, uşaqların hərbiyə maraq olacağını gözləmirdik və layihənin gedişatında hətta gördük ki, hərbi hissəyə gələn məktəblərin içində fikrini dəyişənlər də oldu. Sonra uşaqlar var ki, arzusu həkim olmaq idi, polis olmaq idi, amma artıq hərbi həyatını 2 gün yaşayandan sonra bu uşaqlar hərbiçi olmaq qərarına gəliblər. Əskər İmamov, yanıma. Oldu. Cənab mayor, Əskər İmamov əmrinizdə gəldi. Sizin əmrinizdə gəldi. Cənab mayor, Əskər İmamov sizin əmrinizdə gəldi. Ağa, dur. Buraya, dur. Sıraya dur. Oldu. Yarışda iki məktəbin şagirdləri silahlı qüvvələrimizin hərbi hissələrindən birində 2-3 gün əsgər həyatı yaşayacaq. Bütün mərhələlərdən uğurla keçən fəal məktəblilər hərbçilər tərəfindən qiymətləndirilərək ən çox xal toplayan komanda qalib elan olunacaq. Birinci dəfə gedəndə qorxu hissi olmuşdu, amma hər yarış, elə bir, hər bir
yarışın öz növləri çətinləşəndə, amma öyrəşmə olurdu. Yəni çətinliklər olurdu, amma keçə bildik. Çox həyəcan verici hisslər idi. Vətənpərvərlik uğrunda keçirilən bu yarışma idi və çox qürur verici bir hiss idi ki, biz gedirik, əskərlərimizi görürük, onlar necə təlimdən keçirlər hamısını, biz özümüz şahidimiz olduq. Əsas sıra düzgüçünü daha mükəmməlləşdirdim. Silahdan atışı, silahın çəkib yıxılması və bunun kimi bir nüansları daha yaxından tanış oldum. Onu da qeyd edək ki, bu yarışda Respublikamızın bütün şəhər və rayonlarının məktəbliləri iştirak edə bilər. Fidan Eldarova, Mirzə Abbasov, Əli Abbaslı, Səhər Çağı. Uşaq yaşlarımızda izlədiyimiz cizgi filmləri yaddaşımıza həkk olub. Animasiyalar vasitəsilə tanıdığımız qəhrəmanlar bizi həyatımız boyunca müşayiət edir, yol göstərir. Bu səbəbdən animasiya obrazlarının xüsusiyyətləri, xarici görünüşü böyük əhəmiyyət daşıyır. Bəs müasir animasiya cizgisi necə yaranır? 21-ci əsr Azərbaycan animasiyasında müasir qəhrəman necə olmalıdır? İlkləri Azərbaycan çılıq nöqtəyi nəzərdən almaşaq qarşıq. Əsaslar olsun ki, biz artıq neçənci nəsildə biz itirmişik. Animasiya filmlərimiz yoxdur. Onlar məcburlar baxsınlar Rus filmlərinə, sonra Rusiya filmləri, sonra İngiliz dilində hansısa filmlərə baxmaq, Türk dilində hansısa filmlərə baxmaq. Bu filmlər də pis deyil, ancaq onlar ölkələrin mədəniyyətini aşılıyor. 3 yaş sonrası uşaqlarda müəyyən bir təqlidlər formalaşır. Baxdıqları cizgi filmləri onların xüsusiyyətlərinə də formalaşır, xarakterlərinə də formalaşır deyə gündəlik həyatlarında da müəyyən bir davranışlar sərgiləmiş olurlar. Elçin Axundov kölgədə qalan cizgi film sahəsindən təəssüflə bəhs edir. O, adət-ənənələrimizi, mədəni dəyərlərimizi ötürən animasiyaların hazırlanması, tamaşaçıya lazım olan obrazı yaratmaq üçün azərbaycanlı kadrların hazırlanmasının vacibliyini xüsusi vurğuluyor. Gərək kurslar açılsın. O kurslarda biz gərək hazırlayaq bir 15 nəfər, 20 nəfər animator və studiya olsun, bir dənə, iki dənə, üç dənə və silsilə filmlər çəkək, gərək mütləq və milli ruhda gərək çəkək. Hazırda üzərində iş gedən yeganə animasiya maraqlı mövzusu və texnikası ilə seçilən Narqız filmidir. Uşaqdan böyüyə hər kəsin sevərək baxdığı cizgi filmlərin hazırlanma prosesi uzun və məsuliyyətli işdir. Bu film üzərində iş gedir. Orada mövzu da Qarabağdır, Qarabağa qayıdışdır və həm uşaqlar, həm dinç əhalisi üçün mina təhlükəsi, yəni orada mövzu budur. Qadr-baqadr texnikasında çəkilib, ona bəzən cizgi texnikası da deyilir. O, ən çətin texnikalardan biridir. Yəni, siz təsəvvür edin ki, hər bir, yəni bir saniyədə 12 qadr var. Hər qadr ayrıca-ayrıca şəkilir, rənglənir və birləşir. Yəni, çox mürəkkəb bir texnikadır. Ötən günlərdə türk dilli dövlətlər arasında animasiya sənəti vasitəsilə əməkdaşlığı və mədəni mübadiləni təşviq etmək məqsədi ilə türk dünyasına 7-ci anima film beynəlxalq animasiya festivalı keçirilib. Hansı məsələlər müzakirə edilib? Planlar nələrdir? Birgə istixsal üzrə dəfələrlə müzakirələr keçirilib. Bildiyiniz kimi, türk animasiya assosiasiyası da yaradılıb bu yaxınlarda. 6 türk ölkələri birləşdirib. Birləşib və biz birgə serialları, filmləri çəkmək istəyirik. 4 festivalı hansı ki, eyni zamanda keçirilib və burada fikir mübadiləsi üçün çox yaxşı şans yaradılıb.
Bütün bunlardan bir nəticəyə gəlmək olar ki, milli mənəvi dəyərlərimizi, mədəni irs nümunələrimizi lap kiçik yaşlardan uşaqlara aşılamaq üçün müasir dövrün tələblərinə uyğun vasitələrdən yetərincə istifadə etmək lazımdır. Animasiyalar da buna ən yaxşı misaldır. Müqəddəs Pyotr Kafedralının ağac və bürüncdən ibarət daxili sütunu üzərində 10 ay davam edən bərpa işləri yekunlaşmaq üzrədir. Vatikan rəsmilərinin sözlərinə görə, baldakin kimi bilinən sütun abidə Roma İmperatoru Neronun hakimiyyəti dövründə ucaldılıb. Bazilikanın yüksək mihrabı barokko üslubunda işlənib. Baldakin isə kafedralın mərkəzi qübbəsinin altında yerləşir və hündürlüyü təxmini 29 metr, ağırlığı isə 63 tondur. Dünyanın ən mürəkkəb incəsənət əsərlərindən biri hesab olunan baldakin, müqəddəs Piotrun məzarının yerini göstərmək məqsədi ilə sifariş olunub. Memar Giovanni Lorenzo Bernini sənət nümunəsini 1623-1624-cü illərdə hazırlayıb. Sənət əsəri qızıl suyuna çəkilib, üzərini isə incə naxışlı ornamentlər və heykəllər bəziyir. 700 min avroya başa gələn rekonstruksiya işlərindən sonra Bazilika oktyabrın 27-sində ictimaiyyətə açılacaq. Qeyd edək ki, Bazilikanın arxa hissəsində yerləşən müqəddəs əşyaların qorunması otağı və Michelangelo heykəli də bərpa olunur. Onların hər ikisi Bernini'nin əl işidir. Vatikan rəsmləri restorasiya işlərinin 2025-ci ildə milad gününə dək yekunlaşacağını bildirirlər. Həmin ərəfədə Romaya milyonlarla turistin gəlişi gözlənilir. Səhər çağını izləyirsiniz, əziz tamaşaçılarımız. Bugün vətən müharibəsində əldə etdiyimiz qələbəyə gedən yolun 15-ci günündəyik. 4 il bundan öncə Azərbaycan haqlı olaraq savaşda qələbə qazandı, işğal altında olan torpaqlarımızı azad etdi. Təəssüf ki, bəzən elə tarixi günlər oldu ki, həmin tarixdə məhz münaqişə zonasından kənarda yaşayan dinc əhali hədəf alındı və şəhidlərimiz də var idi. 4 il bundan öncəni xatırlayırıq, 11 oktyabr tarixi. Müharibə zonasından kənarda Gəncə olsun, Tərtər olsun, bir sıra digər şəhərlər olsun bombardıman edilməsi. Bax, qonağımızla hal-hazırda bu mövzuda söhbət aparacaq. Qonağımız isə Milli Məclisin deputatı, müdafiə, təhlükəsizlik və korrupsiya ilə mübarizə komitəsinin sədri Arzu Nağıyevdir. Arzu müəllim, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Xoş gəlmişsiniz. Sağ olun. Arzu müəllim, Azərbaycanın münaqişə zonasında əldə etdiyi qələbələr ard-arda, yəni ayın 11-nə qədər, 27 sentyabrdan 11 oktyabr tarixinə qədər əldə etdiyi qələbələri təbii ki, düşmən həzm eləyə bilmirdi. Və biz əslində bu cür addımları düşməndən gözləməsək də, təəssüf ki, bundan öncəki tarixlərdə 4-ü, 5-i, 8-i və digər tarixlərdə zaman-zaman Gəncəyə hücum olunmuşdu. Bu dəfə isə kifayət qədər böyük oldu, əhatəsi böyük oldu bunun, itkilərimiz çox oldu. Ümumiyyətlə, bu tarixdən 4 il ötür. Ümumiyyətlə, şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizdən də dinc həyata, hansı ki xəstələr var, onların da qayıtmasını arzulayıram. Talə qismət elə gətirib ki, mən təmsil elədiyim bölgə, Tovuz Gədəbəy bölgəsi də Ermənistanla 200 kilometrə yaxın həmsərhəd ərazilərdir. Yəni, 88-ci ildən bu erməni təcavüzü başlayandan, təxribatlar başlayandan tam qələbə əldə olana qədər Mənsixan kəndinə Cənab Prezidentin özünün bayraq sançdığı həmin günə qədər demək olar ki, bu təcavüz daim davam edib. İndi də ara bir təxribatlar olur, layiqli şəkildə də cavablarını alırlar. Təbii ki, 44 günlük müharibənin artıq bu günlərində bizim qələbəmizin labüt olduğu görünürdü. Eyni zamanda biz hər tərəfli, istər informasiya cəhətdən, istər səngərlərdə, istər haqq səsimizi dünyaya çatdırmaqla belə bir mübarizə aparırdıq. Yəni, məramımız, məqsədimiz bizim öz ərazimizi düşməndən azad etmək, erməni təxribatına bir dəfəlik son qoymaq və buna da nail olundu. Lakin buna baxmayaraq, düşmən dinç əhaliyə qarşı da özünün məkirli siyasətini həyata keçirdi. Siz də qeyd etdiyiniz kimi, istər Tərtər istiqamətində, Gəncə, Bərdə və digər istiqamətlərdə düşmən ciddi cəhdlə
hətta icazə verilməyən silahlardan belə müharibə qanunlarını pozaraq bundan istifadə edirdi. Səhv etmirəmsə, sonuncu dəfə 2-ci Dünya Müharibəsində istifadə olmuşdu. Məlum məsələdir ki, lakin istər ayın 4-ü, istər 5-i, istər siz qeyd etdiniz 8-i, 11-i, 17-si, yəni 5 dəfə Gəncəyə onlar müxtəlif silahlardan, Toçka U, digər raketlərdən, istiqatlardan istifadə elədilər və tək birini özləri öz boynuna alırdılar ki, bir dəfə biz istifadə eləmişik. İlk istəyəsən hücuma. Oradakı ciddi cəhlə çalışırdılar ki, desinlər, o ərazidə yerləşən bir sıra hərbi infrastrukturlar var, biz onu sıradan çıxartmaq istəyirik. Lakin bu da absurd bir məsələ idi. İnfrastruktur, bunlar belə başa düşdü ki, Gəncə hava limanının yaxınlığında hətta bu qədər aralını, aralı məsafəni nişangaha götürmək bunun özü də bir absurd məsələ idi. Əsas məqam ondan ibarət idi. Bir daha qeyd edirəm, o ərazi, yəni o Gəncəbasar zonası deyək, elə bir ərazidir ki, orada onlar vətəndaşları qorxutmaq, eyni zamanda bir qorxu hissi yaradaraq insanları öz dinç yaşadığı yerlərdən didərgin salmaq idi ki, insanlar qorxsun. Lakin düşünürəm ki, çox mərtliklə, ləyaqətlə bizim insanlar şərəflə dayandı və onların da cavabları verildi. Dəfələrlə biz qeyd etmişdik ki, Kəlbəcər istiqamətindən atılan o raket toçkası vuruldu. Ondan sonra separatçıların lideri olan Araik Harutunyan bir dəfə qeyd elədi ki, biz həqiqətən mən bunu əmrin vermişəm, yəni əmrin kim tərəfindən verildiyi də məlumdur. Digərlərini də çalışırdılar ki, başqa-başqa havadar qüvvələrin boynuna qoysunlar ki, bizim xəbərimiz yoxdur. Lakin bunların hamısından xəbəri var idi. Cənab Prezident də dəfələrlə öz çıxışlarında da qeyd etdi ki, bunların məramı, məqsədi Azərbaycan vətəndaşı arasında bir xaos yaratmaq idi. Onlar hansı bir nağla bənzər danışıqlar desələr də, məlum idi ki, çox ciddi şəkildə Azərbaycan xalqına qarşı bunlar məkirli siyasət aparırdı. Əlaxsus Gəncə şəhəri, bilirsiniz, tarixin bir çox keşməkeşindən keçib, bugün də Gəncə şəhərimiz tam azad, xürrəm fəaliyyət göstərir. Məncə Gəncə və Gəncəliləri, bax bu kimi şeylərlə, özləri də bunu Gəncəlilər etiraf edirlər, qorxutmaq olmaz. Arzu müəllim, bir məqama istəyirəm diqqət çəkək, informasiya mübarizəsi. Yəni, bu mübarizə 44 günlük dövrdə hər bir sahədə gedirdi. Əlaxsus informasiya sahəsində, bilirsiniz, bizim haqq səsimizin söylənməsi, bu 30 il hər zaman biz bunu söyləmişik, demişik və bu mübarizədə Ali Başkomandanın təbii ki, mübarizəsi, çıxışları danılmazdı. 30-dan çox müsahibəsi, elə 44 günlük zəfər tariximizdə, bir də xarici jurnalistlərin məsələ Gəncədən isti-isti reportajların hazırlanması və s. və ilaxır. Ümumiyyətlə, müharibələr vaxtı bir sıra təhlükəsizlə təhdidin qarşısını almaq üçün istifadə olunan hibrid vasitələr var, yəni qarışıq vasitələr var. Bunun da önündə gedənlərdən biri məhz informasiya müharibəsidir. Cənab Prezident İlham Əliyev 4 dildə Azərbaycanın haqq səsini bütün dünyaya çatdırdı. Təbii ki, istər ingilis, rus, türk, Azərbaycan dilində bu məlumatlar çatdırılmaqla doğrudan da Azərbaycanın ərazi bütövlüyündə heç bir dövlətə qarşı olmadığını bir daha biz izah edirdik. Və yadınızdadırsa, informasiya müharibəsinin əsas məqamlarından da biri Cənab Prezidentin Twitter səhifəsi idi. Yəni, Cənab Prezident öz Twitter səhifəsində Azərbaycan xalqına da o xoş günləri, cəbhədə əldə olunan qələbəni də izah edirdi. Yəni, bu çox bir mühüm məsələdir. Son vaxtlar ümumiyyətlə bu hibrid təhdidlərdən, eyni zamanda hibrid müharibə metodlarından dünyada da istifadə olunur. Məhz buna görə də həm Cənab Prezidentin Milli Məclisdə 7-ci çağırış deputatlarla görüşündə də əsas istiqamətlərin, prioritet istiqamətlərin nədən olduğunu qeyd etdi və onu da qeyd etmək istəyirəm ki, Milli Məclisdə xarici təhdidlər və hibrid müharibələrə qarşı belə bir komissiyada yaradılıb. Bu komissiyada çox mühüm məsələdir. Bu, həm parlament səviyyəsində, hansı ki, işçi qrupların dünyaya yaya biləcəyi məlumatlar, eyni zamanda analitik məlumatların əldə edilməsi
istər bizim xaricdə təmsil olunan qurumlarımız, Xarici İşlər Nazirliyi, diaspora səviyyəsində bunların hamısı təhlil olunduqdan sonra təbii ki, ona qarşı atılacaq addımlar üçün bu nəzərdə tutulmuş bir komissiyadır. Bəli, xarici jurnalistlərin də məhz Gəncə hadisələrini o vaxt işıqlandırılması çox mühüm bir məsələ idi. Var yerli təşkilatlar hansı ki, doğrudan da orada da həddən artıq çoxdur. Həmin yəni yerli media orqanları. Media orqanları da oradaydı. Xarici jurnalistlər də bunu dünyaya çatdırdı. Necə qəbul olundu? Bu artıq ikinci məsələdir. Yəni faktlarla sübut olunanda onlar məcburdur ki, bunun həqiqət olduğunu qəbul edəsinlər. Məkirli siyasət aparan Azərbaycana qarşı digər xarici jurnalistlər də vardı ki, bunun həqiqətən çalışırdılar ki, məhz müharibənin qanunlarına uyğun olaraq bu şəhərlərin vurulması sırf hərbi obyektlərlə bağlıdır. Lakin bunun da sındırılması, bu mifin də sındırılması biz bir daha qeyd etmək istəyərdim ki, həm cənab prezidentin çıxışları, həm xarici jurnalistlərin bu faktları göstərməsi çox mühüm əhəmiyyət kəsb etdi. Həmçinin Arzu müəllim, düşünürəm ki, dezinformasiya ilə mübarizə təkcə media orqanlarının deyil, eləcə də bütün cəmiyyəti əhatə etməlidir, elə deyil mi? Bilirsiniz, son vaxtlar sosial şəbəkələr müəyyən müddət, müəyyən istiqamətdə hətta kütləvi informasiya vasitələrini üstələməyə başlayıb. Çünki sosial səhifələrə daxil olmaq daha asandır, orada hərənin öz oxucusu var və istənilən kifayət qədər orada mübarizəli şəkildə verə bilirlər. Aha. Lakin buna görə də sosial şəbəkələrdə də, yəni gənclərə də tövsiyəm budur, oradan istifadə edən heç bir yoxlanılmamış məlumata qarşı və yaxud məlumatı şərh verməkdə biraz ehtiyatlı olsunlar. Şərh vermək, paylaşmaq. Çünki, bəli, ondan başqa xarici xüsusi xidmət orqanlarının məhz orada özünün apardığı siyasət də var, cəlb etmə. Yəni, dəfələrlə biz artıq məhkəmələri gördük, radikal dini qurumlardan necə istifadə edirlər, digər qeyri hökumət təşkilatlarından necə istifadə edirlər, sonu nə ilə nəticələrini. Bunun ilk addımı məhz sosial şəbəkələr vasitəsilə idi. Sosial şəbəkələrə diqqət yetirmək lazımdır. Kütləvi informasiya vasitələri də sadəcə olaraq haradansa məlumatı görüb ora çap eləmək. Ən problemli məsələlərdən biri bizim özümüzün daxilimizdə də bizim qələbələrimizə sevinməyən şəxslərin, bunu inkar edən şəxslərin məhz sosial şəbəkələr vasitəsilə müxtəlif profillərlə çıxış etməsidir. Bunun özü də çox mühüm məsələdir ki, bunlara qarşı mübarizədən başqa həm vətəndaşın özü də ayıq sayıq olmalıdır. Əsasən də orada gənclər daha çoxdur. Yəni bu çox mühüm məsələdir. Özdəki nəzərə alsaq ki, düşmən hər zaman fürsət gözləyir. Bu dezinformasiyanı yaymaqda, xaricə özünü, Avropaya, digər ölkələr özünü tam məsum bir tərəf kimi göstərməkdə, bu tərəfdə biz özümüz də çox ayıq sayıq olmalıq. Elə sosial şəbəkə olsun, digər vasitələr olsun, mütləq şəkildə bununla bir ayıq sayıq davranmalıyıq. Rəşad bəy, son hadisələr bir daha göstərir ki, düşmən öz revanşist ideyalarından əl çəkməyib. Son vaxtlar qərb vasitəsilə, istər kütləvi informasiya vasitələrində də buna biz rast gəlirik. Vizual kəşfiyyatçıların, müxtəlif qeyri-hökumət təşkilatlarının adı ilə məhz Ermənistan-Azərbaycan sərhəddində yerləşməsi, müxtəlif beynəlxalq təşkilatlarda Azərbaycanın haqqında məkirli siyasət, son vaxtlar Amerika Birləşmiş Ştatlarının kongresində Azərbaycana qarşı müəyyən sanksiyaların tətbiq edilməsi ideyası. Məlumdur ki, istər Amerika Birləşmiş Ştatları olsun, istər Qərb, bunlar heç də bir mənalı şəkildə nə Ermənistan, Azərbaycan və yaxud regiondan söhbət gedirsə, Gürcüstana qarşı siyasət aparmır. Onlar regiona qarşı siyasət aparır. Və bu regiondan istifadə edərək öz nüfuzlarını daha da böyütmək, buradan Rusiyanı sıxışdırmaq, İrana qarşı öz fikirlərini. Yəni, onların təbii ki, böyük tərəfdaşları var, İsrail kimi. Orta, üzr istəyirəm, Qərbdə aparılan siyasət, eyni zamanda məsələn, Ərəb dünyasında aparılan siyasət tam fərqlidir. Burada tam başqa rakuşdan onlar siyasət aparır. Buna görə də bu təhlil olunmalıdır. Ən mühüm məsələ də Azərbaycanın apardığı müstəqil daxili və xarici siyasəti bunların həzm etməməlidir.
istər 44 günlük müharibədə, istər danışıqlarda çalışırlar ki, bunlar vasitəçi rolunu götürsünlər, həm də Amerika Birləşmiş Ştatlarında seçkilər olacaq bu seçki ərəfəsində. Yəni bütün bu proseslərdə də sosial şəbəkə, digər kontingentdən bunlar ciddi istifadə edir. Yəni hər bir Azərbaycan vətəndaşı da başa düşməlidir ki, bizim bir vətənimiz var. Biz qalib xalqıq. Bizim heç bir torpaqda gözümüz yoxdur. Heç bir vətənimiz üçün çalışırıq. Buna görə də həm gənclər, həm digərlər kim ki birbaşa ora girişi var. Bunda Azərbaycan necə inkişaf etdiyini, hansı istiqamətlərdə addım atıldığını bir daha göstərməlidirlər. 44 günlük vətən müharibəsindən sonra Azərbaycanın o 4 ildə gördüyü böyük işlər təbii ki, onlarda qısqançlıq hissi yaradır. Bundan başqa paralel olaraq da həmçinin vurğulamaq lazımdır ki, beynəlxalq tədbirlərə ev sahibliyi eləyirik. Azərbaycan qüdrəti daha da güclənir, daha da möhkəmlənir və bu da onlarda qıcıq oyadır. Başqa variant yoxdur. Sadəcə dezinformasiya bəli vasitəsilə. Özləri də bunu təsdiq eləyirlər. O tərəfdə təsdiq eləyirlər. Böyük bir tədbirə ev sahibliyi eləyəcəyik. COP29. Bəli, siz çox mühüm məsələyə toxunursunuz. Təsəvvür eləyin, 190 dövlətin nümayəndəsinin məhz Azərbaycana gəlməsi, 80-100 minə yaxın məhz əcnəbinin Azərbaycanda yerləşdirilməsi və onların bu tədbirdə iştirak etməsi çox mühüm məsələdir. Yəni son tədbir COP28-dən sonra 29-un Azərbaycanda keçirilməsi, bu bilirsiniz ki, müxtəlif dünyanın müxtəlif ərazilərində, regionlarında keçirilir. Bu çox təqdirə layiq bir haldır. Yəni tamaşaçılarımız da bilsin ki, bu karbon dioksidin atmosferə atılması və ondan doğan təzahürlərin istiliyin artması, müxtəlif buzluqların əridilməsi, bunlar çox mühüm məsələdir ki, bununla mübarizə. Eyni zamanda Azərbaycan bu tədbirlə öz turizm potensialına bir müsbət hal gətirəcəkdir. Eyni zamanda iqtisadi cəhətdən artımlar, ondan sonra alternativ enerji məsələsi. Bunlar çox mühüm məsələdir və düşünürəm ki, yəni cənab prezidentə yenə iqtibas edərək belə deyə bilərəm ki, bu da yüksək səviyyədə keçiriləcək bir tədbir olacaq. İstər qoşulmama hərəkatı, istər digər dövlətlər əgər bəyənib, təbii ki, bunlar kimlərəsə xoş getməyə bilər. Buna görə də müxtəlif dairələrin, eyni zamanda həm Azərbaycanda məskunlaşmış, həm kənardakılar çalışır ki, buna da bir don giydirsinlər ki, Azərbaycanda insan haqlarının tapdalanması, güya bizdə ekologiya o qədər də inkişaf etmir. Təbii məsələdir ki, biz neft çıxardan ölkəyik, neft hasil edən dövlətik və bunun da o metan qazı, digər məsələlərdə Azərbaycan çox ciddi addımlar atır. Öz üzərinə götürdüyü təlikləri yerinə yetirməyə çalışır. Yəni, bunlar mühüm məsələdir. Bütün istiqamətlərdə düşünürəm ki, ən yüksək səviyyədə bu tədbir də keçiriləcəkdir. Arzu müəllim, burada çox gözəl, humanist bir siyasət də var. Qarabağda gedən quruculuq, abadlıq işləri, gələn qonaqlar da, kim ki maraqlıdır bu işə, istər jurnalistlər olsun, istər biraz əvvəl dediniz, nə adınansa gəlirlər sərhəddə, görsünlər Qarabağda neçə il idi, nə cür viran qalmışdı. İndi orada necə gözəl parklar, şəhərlər, infrastruktur, zavodlar, müəssisələr salınır. Bu da Azərbaycanın uğurlarına və Azərbaycanın haqq yolunda olduğuna xəbər verir. Məncə bu siyasət də çox gözəl bir şəkildə Azərbaycan dövləti, Azərbaycan hökumət tərəfindən irəli sürülür. Ən mühüm məsələ bizim Azərbaycanda, yəni vaxtı ilə Qarabağdan məcburi köçürülüb məskunlaşan vətəndaşlar geriyə döndürərək orada yerləşdirmək. Böyük qayıdış planına əsasən. Və bu tək bu deyil. Onlar üçün iş yerlərinin açılması, onlar üçün müvafiq infrastrukturlarının yenidən inşa edilməsi bu çox mühüm məsələdir. Köçmənin də məlumdur ki, yenə də ermənilərin vaxtı ilə o minalanmış ərazilərdə hansı problemlərin yaratmasını bütün dünya bilir. Yəni minalardan təmizlənmə, eyni zamanda infrastrukturları yenidən qurma və öz vətəndaşlarımızın ora köçürülməsi bu böyük bir qlobal işdir. Son 4 ildə qeyd etdiyiniz kimi bu doğrudan da analoqu olmayan işlər görülür. Bu istiqamətdə cənab prezidentin mühüm müvafiq göstərişi var. Eyni zamanda Heydər Əliyev fondu çox böyük işlər görür və
bununla bağlı müvafiq dövlət proqramları var. Hı hı. Bu çox mühüm məsələdir. Hətta dövlət büdcəsində də elə nəzərdə tutulub ki, əsas istiqamət bugün Qarabağın dirçəlməsi, dinç quruculuq işlərinin aparılmasına yönəlib. Bundan sonra da daha gözəl olacaq. İnşallah. Təşəkkür edirik Arzu müəllim. Çox sağ olun. Təşəkkür edirik. Xatırladaq ki, studiyamızın qonağı Milli Məclisin deputatı, Müdafiə, Təhlükəsizlik və Korrupsiya ilə Mübarizə Komitəsinin sədri Arzu Nağıyev idi. Minnətdarıq. Sağ olun. Təşəkkür edirik. Qısa bir ara. Bir daha sabahınız xeyir olsun, əziz tamaşaçılar. 11 oktyabr səhərində görüşümüz davam edir və bir maraqlı bir sərgi keçiriləcək. Bu barədə istəyirik sizə ətraflı danışaq. Hansı ki bu sərgidə bizim milli mənəvi dəyərlərimiz, milli mənəvi dəyərlərimiz deyəndə Azərbaycan xalları qeyd olunur təbii ki, xalçaları sərgilənəcək. Sərginin adı da, başlığı da çox gözəldir. İqlimlər və ilmələr adlı çox, beynəlxalq bəli. Sərgidən söhbət gedir. Çox fərqli bir məkanda Xalça Muzeyinin özünün çox fərqli bir aurası var, atmosferi var. Bəli, həm xarici gözəldir, daxil aləmi də doğru söylürsən. Noyabrın 15-in, hə? Ofsunluyur insanı. Bəli, çox doğru. Noyabrın 15-ində olacaq, əziz tamaşaçılar, beynəlxalq sərgi. Onu da söyləyək ki, BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının tərəflər konferansının 29-cu sessiyasına həsr olan sərgidə Azərbaycan, Amerika Birləşmiş Ştatları, Birləşmiş Ərəb Əmirlikləri, Meksika və Rusiyadan olan tanınmış rəssamların bəşəri dəyərə malik Azərbaycan xalça sənətindən, onun ənənəvi naxışlarından ilhamlanaraq yaratdıqları əsərlər nümayiş olunacaq. Sərgi noyabrın 30-una dək davam edəcək. Təbii ki, Azərbaycan xalçaları deyəndə ilk olaraq qədim Qarabağ xalçaları da yada düşür və Qarabağdan danışırıqsa, işğaldan azad etdiyimiz torpaqlarda 4 ildə görülən işlərin miqyasından da danışmaq istəyərdik. Yeni evlərin tikilməsi, quruculuq bərpa işləri, infrastrukturun bərpa olunması, universitetin, Qarabağ Universitetinin açılması, tədris müəssisələrinin, məktəblərin fəaliyyətə başlaması, ağıllı kənd şəhər layihələri sadalacaqca bitməz bizim gördüyümüz işlərimiz. Bəli, su qovuşanda olan beynəlxalq idman tədbirləri və s. və elaxır muğam mərkəzləri, bir sıra mədəniyyət ocaqları, ocaqlarının tikilməsi, Ağdam şəhərinin başdan ayağa gözəlləşməsi, əziz tamaşaçılar elə həmkarımın sözünə qüvvət saydıqca bitməz. Ona görə təklif edirəm ki, bu mövzunu elə sujet ümumiyyətimizdə davam olaraq izləyək. Sentyabrın 27-sində torpaqlarımızı azad etmək uğrunda apardığımız haqq savaşını 44 gün sonra zəfərlə başa vurduq. Qarabağ hər saat, hər gün öz tarixi əzəmətini geri qaytarır, burada həyat işğaldan əvvəlki axarına geri dönür. Əsaslı quruculuq işləri tam sürətlə davam edir, erməni vandalizminin qurbanı olan tarixi abidələrimiz bərpa olunur, şəhərlər yenidən qurulur. 4 il ərzində Güləbirt su elektrik stansiyası, su qovuşan və talışa gedən yollar, zəfər yolu istifadəyə verildi, Füzuli beynəlxalq havalimanı, Zəngilanda ağıllı kənd kimi nəhəng və möhtəşəm layihələr tam başa çatdırıldı. Qarabağ və Şərqi Zəngəzurda işğaldan azad edilmiş bütün əraziləri əhatə edən yol şəbəkəsi qurulur. Dövlət başçısı İlham Əliyevin sərəncamı ilə təsdiq edilmiş Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərinə böyük qayıdışa dair dövlət proqramı 30 ildir doğma yurt həsrəti ilə yaşayan soydaşlarımızın layiqli şəkildə geri dönməsinin təmin edilməsi istiqamətində çox mühüm sənəddir. Ərazi bütövlüyü və süverenliyini bərpa edərək böyük qələbəyə imza atan Azərbaycan bugün işğaldan azad olunmuş bölgələrdə yurt yuvasından məcburi köçkün düşmüş əhalinin dayanıqlı məskunlaşması və davamlı iqtisadi aktivliyinin təmin olunması məqsədilə iri miqyaslı layihələr reallaşdırır.
Kəlbəcər, Zəngilan, Cəbrayıl, Qubadlı, Ağdam, Şuşa, Laçın və bütövlükdə işğaldan azad olmuş ərazilərdə yüksək keyfiyyətli müasir texnologiyalarla təchiz edilmiş evlər, ictimai binalar tikilir, yollar çəkilir, yeni müasir infrastruktur yaradılır. Müharibədən sonra Ağalı, Talış, Sabux kəndlərində yaşayışın bərpa edilməsi, Laçın, Füzuli, Zəngilan, Cəbrayılda məskunlaşma, quruculuq işlərinin vüsət alması, ona yaxın şəhər, 90-dan çox kəndin baş planının təsdiqlənməsi, 30 kəndin təməlinin qoyulması, heç bir dövlətdən siyasi-iqtisadi asılılığı olmayan müstəqil Azərbaycanın gücünün, qüdrətinin bariz göstəricisidir. Bünövrəsi qoyulan yaşayış evləri, sənaye parkları və müəssisələr, mədəniyyət sarayları, idman arenaları, sanatoriyalar, təhsil, səhiyyə müəssisələri, yeni çəkilən yollar bir daha göstərdi ki, Qarabağa zəfər yaraşır. Könül Rəhim Aydın Ənvəroğlu, Səhər Çağı. Bugünün hər bir məktəblisi gələcəyin əsgəridir. Təbii ki, oğlanları nəzərdə tuturam. Xatırlayıram, uşaqlara sual verəndə ki, sən böyüyəndə kim olmaq istəyirsən? Onlar cavab verirlər ki, mən böyüyəndə əsgər olmaq istəyirəm. Mənə elə gəlir ki, elə əsgərliyə hazırlıq, o necə ki, onlar mənəvi olaraq ona hazırdılar. Baxdığı filmlərdən, qəhrəmanlardan, 44 günlük vətən müharibəsində qəhrəmanlıq dastanı yazan o igidlərdən örnək götürərək, təbii ki, əsgərliyə getməyə hazırlar. Amma məktəblərdə bu proses hərbi hazırlıq dərslərinə necə keçirilir? Bax, bu da maraqlı bir mövzudur. Elə Səbinə, o igidlər də dünənin məktəbliləri idi ki, onlar bir daha 44 günlük zəfərimizdə bu igidliyi sübut elədilər, bu igidliyi ortaya qoydular. Bu nəsil dəyişdikcə belə də davam edəcək, hətta yüksələn xətt üzrə davam edəcək. Çünki elə tərbiyə müəssisələrimizdə olsun, ailələrimizdə olsun, kütləvi informasiya vasitələrimizdə olsun. Düşünürəm ki, bu çox gözəl şəkildə aparılır. Elə Azərbaycan televiziyasını da burada mütləq şəkildə qeyd etmək lazımdır. O ki, qaldı məktəblərə, məktəblərin son siniflərində hərbi dərslər. Bax, bu barədə növbəti sujetimizdə sizə ətraflı bəhs edəcəyik. Vətən müharibəsi bir daha sübut etdi ki, qələbə qazanmaq üçün ruh yüksəkliyi, torpaq sevgisi ilə bərabər yüksək döyüş hazırlığı da əsas meyarlardan biridir. Gənclərin hərbi bilikləri öyrənməsində, müasir silahlardan istifadə qaydalarını bilməsində isə məktəbdə tədris olunan hazırlıq dərslərinin, bir sözlə təlimlərin rolu böyüdür. Bugün ümumtəhsil müəssisələrində tədris olunan çağırışa qədərki hazırlıq dərslərində də peşəkar müəllimlər tərəfindən şagirdlərə ilkin hərbi biliklər öyrədilir. Tək burada hərbidən deyil, tibbi hazırlıqdan da dərs keçirilir, fövqəladə hallardan da dərs keçirilir. İnsanın özünə hansı şəkildə yaşam tərzini qurmalıdır, onun haqqında da dərs keçirilir, yəni sağlam həyat tərzi necə sürülməlidir, gigiyenik qaydalar barədə. Yəni bir çox mövzuda burada həm silahlardan, döyüş texnikalardan, silahların taktik-texnik xüsusiyyətləri, döyüş texnikaları, minalardan, mina təhlükəsindən də biz dərs keçirik şagirdlərə. Avtomat söküldükdə iki cür sökülür. Bir tam sökülməsi var, bir natamam sökülmə. Hal-hazırda biz natamam sökülməni yerinə yetirəcəyik. Natamam sökülmə onun üçün yerinə yetirilir ki, silahın təmizlənməsi üçün. Silah sökülərkən 12 hissəyə bölünür. Bu silah natamam söküldü. Biz bu silahı bu şəkildə sökürük, bunu təmizləyib döyüşə hazır vəziyyətdə saxlamaq üçün. Biz bunu sökdükdə bunu ardıcılıqla yığmalıyıq. Çünki biz təzdən bunu silahı təzdən yığıb döyüşə hazır vəziyyətə gətirmək üçün ardıcılığı pozmamalıyıq ki, bilək hansı detalda, hansı elementdən sonra hansı element yerinə taxılmalıdır. Bunlardan hər hansı birini digərindən əvvəl və yaxud da obisindən sonra qoymaq olmaz. Hər şey ardıcılıqla getməli ki, silah tam şəkildə yığılıb tutarsın. Sinif otağında piyada və tank əleyhinə minalarla yanaşı, əskərlərin yemək və yataq dəsti güşələri, geyimlərin yer aldığı dolab.
hərbi and və bölük növbətçisinin sənədləri lövhəsi. Müxtəlif hərbi rütbələrin olduğu stenddə yer alır. Bunlarla yanaşı İMAN 07 mina axtaran cihazı və İtiqovan pilotsuz uçuş aparatının maketində görə bilərsiniz. Hərbi dərs bizə vətənpərvər ruhda böyüməyi öyrədir. Biz burada silahların quruluşunu, sökülüb yığılmasını, onlara necə qulluq eləmək lazımdır, biz onları öyrənirik. Mən özüm hərbi dərsini çox sevirəm. Yəni, bu vaxta qədər biz yaralılara necə tibbi kömək eləmək lazımdır, məsələn, qar altında insan qalanda ona necə yardım eləmək lazımdır, soyuqdan donanlara. Yəni, biz keçən ancaq bu mövzuda keçmişik. Sentyabrdan nizamnamələri keçirik, intizam nizamnamələri, sıra nizamnamələri. Daha sonra şəxsi heyətin otaqlarda necə yerləşirlər, onların şəxsi gigiyenik qaydalarını, gün ərzində onlar nələr eləyirlər, o haqqda öyrənirik. Biz silahlı qüvvələr haqqında öyrənmişik, ordu qoşunları haqqında öyrənmişik, sonra ilk tibbi yardım haqqı, tursunluq və s. İlk tibbi yardımda biz şina qoymağı, daha sonra isə pambıq, perkiz, yoddan istifadə etməyi öyrənmişik. Virtual təlim sahəsində isə şagirdlər döyüş meydanı ilə praktiki olaraq tanış olurlar. Həmçinin silahla həm davranış qaydalarını öyrənirlər, həm də real atışlar həyata keçirirlər. Təhsil ocaqlarında hərbi dərslərin geniş şəkildə tədris olunması gənclərin vətənpərvər ruhda böyüməsinə, hərbi xidmətə yüksək səviyyədə hazır olmasına şərait yaradır. Bir sözlə, bu sinif otaqlarında sabahın əskərləri yetişir. Fidan Eldarova, Mirza Abbasov, Əli Abbaslı, Səhər Çağı. Belə, biz davam edirik 44 günlük vətən müharibəsində əldə etdiyimiz zəfərimiz və zəfərə gedən yoldan danışacaq. Bəli, qonağımız isə hərbi ekspert Ədalət Verdiyevdir. Ədalət müəllim, xoş gördük sizi. Xoş gəldiniz. Ədalət müəllim, bax, sujetdə də gördünüz bizim gənclərimiz bu silahla davranmağı, ümumiyyətlə silahlanma artıq necə deyərlər, məşğul olurlar, xəbərləri var. Amma mən istərdim söhbətimizə bax belə bir məqamla başlayaq ki, nə qədər Azərbaycan bax bu neçə illərdə silahlandı, güclü, qüdrətli dövlətə çevrildi, amma bütün bu silahların başında güclü Azərbaycan oğlunun ürəyi dayanırdı. Yəni birinci fiziki güc, daha doğrusu mənəvi güc, fiziki güc, bir də silaha sarılıb vətəni qorumaq. Dünyanın istənilən silahı aşağı-yuxarı olaraq eyni sinifdən, eyni ailədəndirlərsə, təyinatları eynidir. Biri insana qarşı, canlı qüvvəyə qarşı tətbiq olunur, biri tutaq ki, sığınacağa qarşı, digəri hava hədəflərinə qarşı, digəri tutaq ki, müdafiə olunur və s. Müdafiə, hücum silahları hamısının özünə görə təyinatı var və bu təyinatlara görə müasir, yeni və yaxud da qeyri-müasir silahlar var. Amma təyinatlar eynidir. Burada vacib faktor onu istifadə edən heyətin vətən sevgisi, peşəkarlığı və bir də ki, bunları daha əvvəl o peşəkarlığın əldə olunduğu təlimlər. Biz bəzən müharibədən əvvəl təlimlərə dair belə deyək, paylaşımlar olurdu, sürətlər və s. İnsanlar bəzən bu silahları kaş ki, düşmənin üstündə sınaqdan keçirərdi, düşmənə atardıq. Amma deyə bilmirdik ki, düşmənə atmaqdan ötürü öncə onu təlim meydanında atmaq lazımdır. Bir, ikincisi, təlim nədən ötürüdür? O, sadəcə dağda, daşda əsgəri yormaq məqsədi daşımırdı. O təlimlər Qarabağ və Zəngəzur iqtisadi rayonunun ərazisinə uyğunlaşdırılmış bir yerlərdə keçirilirdi. Biz Şamaxının dağlarında XTQ-ni hazırlayırdıq. Orada görmüşsünüzsə, İsmaili Şamaxıda o sıldırım, qaya və s. Oxşuyurmu Şuşa ərazisini? Oxşuyur. Biz hərdən Mingəçevirin Boz dağlarında keçirirdik təlimləri. Həmin ərazi Beyləqanın üst tərəfinə, belə deyək, haramının üst hissəsinə bənziyirmi? Əlbəttə ki, bənziyir. Və yaxud da Naxçıvanın bir hissəsində keçirdik təlimləri. Bütün bunlar ordunu gələcək əməliyyatlar teatrına alışdırmaqdan ibarət edir. Teatr sözü təksizdə deyil, orduda da var. Əməliyyatlar teatrı deyən bir şey var. Əsgər onu əvvəlcədən təsəvvür eləməlidir, otvar tapışırıqları ona bənzər bir ərazidə yerinə yetirməlidir. O ərazidə öz silahına, sürdüyü texnikaya, vasitəyə, avadanlığa
inam yaranmalıdır ki, bu silah məni döyüşdə, belə deyə, yar yolda qoymaz. Qoymayacaq. Mən bu silahla özümü, vətənimi, torpağımı, dostumu, komandirimi müdafiə edə bilərəm. Başqa sözlə desək, insan faktoru olmadan istənilən silah sadəcə bir metal yığınıdır. O kamera, operator olmasa sadəcə bir metaldır mənim üçün. Amma peşəkar bir operatorun əlində o gözəl bir, belə deyək, onun vəzifələrini yerinə yetirəcək dırnaq arası bir silahıdır. Doğrudur, doğrudur. Tamamilə haqlısınız. Çox sağ olun. Çox gözəl başladıq əslində. Bir balaca istəyərdim, əks hücum əməliyyatı ilə başlayan vətən müharibəsində əldə etdiyimiz zəfərlərin fonunda baş verən digər məqamlara toxunaq. Bugün 11 oktyabr tarixidir, Gəncə terrorundan 4 il ötür. Azərbaycanın məsələ cəbhədə əldə etdiyi zəfərlərə, ard-arda bayraq sancmalarına təbii ki, düşmən bu cür cavab verdi. Sizin də qeyd etdiyiniz kimi o silahların hər birinin istifadə olunma yerləri var. Bəzən hətta qadağan olunmuş silahlarla belə günahsız, dinc əhaliyə hansı ki, müharibə və mübarizə zonasından tamamilə fərqli bir yerdə yerləşən, yəni Gəncəmizi nəzərdə tuturam, məhz ora hücum ediblər həmin silahlarla və kifayət qədər insan həyatını dəyişib, Gəncə terrorunun qurbanına çevrilib. Müharibəyə gətirib çıxaran səbəbləri daha əvvəllərdə çox müzakirə eləmiş. Aydın məsələdir. Torpaqlarımızdan Ermənistan çıxmaq istəmirdi. Bizə qarşı yeni təhdid dolu bəyanatlar. Digər tərəfdən isə bizi yeni müharibənin başlayacağı təqdirdə yeni ərazilərimizi işğal edəcəklərlə hədələyirdilər. Hətta bizim birinci xanımı Qarabağa muğama qulağı asmağa dəvət edirdilər. Biz onların bütün arzuları da vardı. Ermənistan tankları Bakının küçələrində gəzəcək. Baxın, bir dənə düşmənin arzusunu ürəyində qoymadı. İndi o tanklar, bəli, hərbi qənimətlər farkında. O bəyanatları səsləndirənlərin bir hissəsi də Dövlət Təhlükəsizlik Xidmətinin təcridxanasında ifadələr verirlər və bugün inkar edirlər. Yadınızdadırmı nə deyirdi həmin o Araya Kartunyan? Özünüzə gəlin. Bax, özümüzə gəldik. Zəngəzur dağlarındayıq. Hələ özümüzə gələcəyimiz yerlər yenə var. Qərbi Azərbaycana da qayıdacaq. Qərbi Zəngəzura da qayıdacaq. Yəni, müharibəni alovlanmasına şəraiti Ermənistan tərəfi yaratdı. Biz dəfələrlə xəbərdarlıq etdik 2012-ci ildən başlayaraq ki, bizim xüsusi təyinatlı qüvvələr artıq tam formalaşdı. Biz onlara subliminal bir mesajlar verirdik. Bəzi kiçik-kiçik əməliyyatlarla başa salırdıq ki, biz işğalla barışmayacaq. Ali Baş Komandan da deyirdi ki, istənilən yolla, istənilən yol təbii ki, müharibə yolu da var, sülh yolu da var, məcbur etmə yolu da var, antiterror yolu da var, çox yollar var. Anlamadılar, 2016 gəldi, 18 oldu, ondan sonra, 18-də günlük təməliyyatından sonra, artıq apreldəki o yüksəkliklər gəldi olunmuşdur Lələtəpə və Talış, onda mən dedim, bu iş tamamdır. Ermənistan ciddi bir səfə yol verərsə, bu efirlərdə də var, ciddi bir şəkildə cəzalanacaq. Çünki Laçın yoluna nəzarətimiz günlükdən həyata keçirilir, Lələtəpə və Talış isə həm şimal, həm cənub istiqamətindən, iki istiqamətdən düşmənə əks zərbə vurmaq üçün gözəl bir plazdarımdır. Başqa sözlə desək, bizim müharibə üçün hazırlıqlığımız tamamdır. Amma Ermənistan tərəfi anlamadı, ardınca isə təbii ki, Ermənistan döyüş əməliyyatlar zonasında itirdikcə acizliyə, çıxılmazlığa məruz qaldı və mülki vətəndaşlarımıza, belə deyək ki, taktiki və ballistik raketlərdən çox doğru qeyd elədiniz. Zərbələr indirdi. 30 il əvvəl də eynisini izləyirdik. Yadınızdadırsa, Xocalıya o zaman erməni silahlılarının texnika ilə girmə imkanı vardı, girmişdilər və Xocalı soyqırımını törətmişdilər. İndi Gəncəyə girmək üçün texnika ilə imkanları yox idi, çünki artıq məğlub və aciz durumdaydılar, amma raket atmaq imkanları var idi və atdılar da. Yəni, əllərində olan ən qəddar silahları Azərbaycan əsgərinə qarşı deyil, mülki əhaliyə qarşı işlətdilər. Eyni Sarkisyanın dedikləri ki, yəni biz mülki əhalidə Xocalını törətməklə başa sala bildik ki, biz mülki əhalini də qırıb, onları soyqırma məruz qolub, onlar arasında qorxu, xof yarada bilər. Eynisində Gəncədə, Bərdədə, Tərtərdə etdilər. 100 minə yaxın Azərbaycan ərazilərinə raket və mərmə atıldı. Tək Tərtərə 16 min raket və mərmə atıldı. İndi maraqlı burasıdır ki, Azərbaycana qarşı fəaliyyət göstərən Ermənistan havadarlarından bir nəfəri də olsun
Yalnız Gəncədə həyatını itirən və ya yaralanan 201 nəfərin taleyinə görə bir dəfə də narahatlıq, demirəm qınama, Ermənistanı tənqid etmək, qınamaq və s. Hətta narahatlıq belə ifadə etmədi. Hani Fransanın səfri o zaman Azərbaycanda deyildi mi? O ərazidə baş verənlərdən xəbəri yox idi mi? Var idi. Sadəcə maraqlı orasıdır ki, 30 il əvvəl olduğu kimi də bugün də Ermənistan məğlub olmasına baxmayaraq, işğalçı statusu daşımasına baxmayaraq, 4 dəfə beynəlxalq BMT-nin Təhlükəsizlik Şurasının qətnamələrinə baxmayaraq, bugün də yenidən onu silahlandırırlar. Axı, bugünə qədər də Ermənistanı silahlandırırdılar. Bu, Ermənistan cəmiyyətinə belə deyək, xoşbəxtlik gətirdi mi? Ermənistan cəmiyyəti bu günləri məğlubiyyət sindromunu sinində daşıya bilmir, bir-birinin ətini yiyirlər. Haçan baxırsan, İravanın mərkəzində polislə vətəndaş, Qarabağlı ilə Ermənistan ermənisi bir-birinin ətini yiyir, rəsmi şəkildə yiyir. Hətta hakimiyyət səviyyəsində. Axı, buna səbəb özləri oldu. Və belə bir cəmiyyəti yenidən silahlandırırlar. Ermənistan nə qədər müharibə cinayəti törətməlidir ki, Ermənistanın silahlanmasına son verilsin. Ümumiyyətlə, mən hesab edirəm ki, Ermənistan kimi belə deyə, işğalçılıq siyasəti həyata keçirən dövlətlərin silahlanmasına ümumiyyətlə qadağa qoyulmalıdır. Onların əllərində olan belə silahlar alınmalıdır. Çünki bir dövlət ki, əlindəki silahı başqasının ərazisini zəbt etmək, mülki insanlara qarşı ləyəqətsizcəsinə taktiki və balistik raketlərdən istifadə edəcək bir dövləti silahlandırmaqda məqsəd nədən ibarət ola bilər? Bu silahlar kimə qarşı verilir? Yenə də mi gözləyirlər Ermənistan hasansa öz potensialını bərpa edib Azərbaycanın onlarla yaşayış məntəqəsini, hansı ki, məsələn, Gəncə 80 kilometr döyüş əməliyyatlar zonasından kənardaydı. Belə bir vəhşiliyin qarşısını almaq əvəzinə bəzi dövlətlər hələ də Ermənistanı silahlandırır. Kiçik yaşlı uşaqları hərbi təlimlərə cəlb edirlər. Baxın, tədris prosesində deyil. Xüsusi orada VOMA tipli qruplaşmalar var və bunlar sırf gəncləri, az yaşlıları daha doğrusu. Cenevra konvensiyasının 70-ci ildə qəbul olunmuş uşaqların müharibədə istifadəsini qadağan edən bir konvensiya var. Onun tam əleyhinə olaraq Ermənistan uşaqlara hərbi təlimlər keçir. Və bununla da sülhdən uzaqlaşırlar. Sülhdən danışırlar. Amma bu fəaliyyətlər ki, sadalayıram, bu Ermənistanı hamı hesab edir ki, Ermənistan sülhdən danışır, avrointeqrasiyadan danışır. Burada tam tərsi bir proses alınır. Ermənistan sülhdən danışaraq müharibəyə, başqa sözlə desək, Azərbaycanı təxribatlara çəkməyə və Azərbaycanı yenidən Ermənistanı cəzalandırılmasına çalışır. Əgər bunu istəyirlərsə, biz buna hazırıq. Biz davamlı olaraq Ermənistanın silahlanmasını gündəmə gətiririk. Bunu mən hər çıxışlarımda deyirəm. Amma bəziləri düşünə bilər ki, biz Ermənistanın silahlanmasından narahatıq, çəkinirik, qorxuruq qətiyyətlə. Tam əksinə, biz Ermənistanı və onu silahlandıranları xəbərdar edirik ki, sabah Ermənistanın başına yenə fəlakətlər gələrsə, yenə yerə bulur o panteonu hamilə qalıb genişlənərsə, o zaman günah bizdə olmayacaq. Onu silahlandıranlar, silahlandıran ölkələrdə olacaq. Hı hı. Yəni, məsuliyyəti onlar daşıyacaqlar. Sülhdən danışmaq asandır, amma Ermənistanın konstitusiyası barədə dəfələrlə deyilib. Bəs hərbi doktrina niyə dəyişmir Ermənistan? Hərbi doktrinada Azərbaycan düşmən olaraq göstərilir. O zaman, əslində, buyurun. Əslində, bu istiqamətdə danışılacaq çox məqamlar var, Ədalət müəllim. Təəssüf ki, vaxtımız yekunlaşır. Biz sizə öz təşəkkürümüzü bildiririk ki, bu səhər qonağımız oldunuz və çox önəmli məqamlara toxundunuz. Ədalət müəllim, çox sağ olun və söhbətimizin sonunda xatırladaq ki, bax, bu sözlər hərbi ekspert Ədalət Verdiyevdən gəldi. Ədalət müəllim, minnətdarıq sizə. Daima uğurlar olsun Azərbaycan ordusunun önündə. Hər zaman yaşıl ışıq olsun. Hər zaman da regionumuza qoy sülh olsun ki, biz də var olaq. Biz də var olaq hər zaman. Təşəkkür edirik, çox sağ olun və proqramımızı davam etdiririk.
Bir daha sabah xeyir olsun Ulu Vətən. Bəli, söylədiyimiz kimi noyabr ayının ortalarında Azərbaycan çox gözəl, çox böyük bir dünyəvi iqlim konferansına hazırlaşır. Söhbət COP29-dan gedir. Artıq hazırlıq işləri çoxdan başlayıb Azərbaycanımızda və paytaxt Bakımızda. Bəli, dünən də Pre-COP29 adlı tədbir keçirildi. Sanki buna bir hazırlıq xarakteri daşıyırdı. Bəli, Bakıda COP29 öncəsi tədbir işə başlayıb. Belə ki, Heydər Əliyev mərkəzində keçirilən tədbir ambisiyanı artırmaq və iqlim fəaliyyətinə təkan vermək mövzusuna həsr olunub. Əvvəlcə COP29-un müəyyən edilmiş prezidenti Azərbaycanın Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev, Prezident İlham Əliyevin tədbir iştirakçılarına müraciətini oxuyub. Açılış mərasimində COP29-un müəyyən edilmiş prezidenti Azərbaycanın Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev, Birləşmiş Ərəb Əmirliklərinin Sənaye və Qabaq Dedici Texnologiyalar Naziri və COP28-in prezidenti Sultan Əli Cabir, BMT-nin baş katibinin birinci müavini Aminə Muhammed, təşkilatın iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasının icraçı katibi Simon Steele, köməkçi icra orqanının sədri Nabil Munir çıxış ediblər. Tədbir bu gün də davam edəcək, əziz tamaşaçılar. Belə, biz davam edirik. Həmkarımın da qeyd etdiyi kimi, paytaxt Bakı dünyanın ən böyük iqlim konferansına ev sahibliyi eləyəcək. Təbii ki, ekologiyanın qorunması vacib məqamlardan biridir və elə bu konferans çərçivəsində də müxtəlif məqamlara aydınlıq gətiriləcək. Amma iqlim dəyişikliklərinin məhz bizim ekologiyaya, xüsusilə Xəzərə təsiri hansı şəkildə ola bilər və hansı yan etkiləri ola bilər, bunları bilmək də vacibdir. Ələxsus Xəzər, Bakımız, bilirsiniz, Xəzəri 5 ölkə əhatə edir və mütləq şəkildə elə bir unikal bir su hövzəsidir ki, bəzən iddia edirlər böyük bir göldür, bəzən dəniz kimi də qeyd olunur. Amma gəlin, Xəzərimizi qoruyaq və bu işdə növbəti sujetimizi istəyirik sizə təqdim edin. Bəli, iqlim dəyişikliklərinin Xəzərə əks təsirindən bəhs olunacaq təqdim edəcəyimiz sujetdə. Baxaq, əziz tamaşaçılar. Azərbaycan ən böyük iqlim konferansına, COP29-a ev sahibliyi edəcək. Beynəlxalq tədbir Xəzərin problemləri müzakirəsi üçün də önəmli platform olacaq. Xəzər dənizinin suyunun səviyyəsinin enməsinin başlıca səbəbi nədir? Bax, bu sualın cavabını Cəmal müəllimdən öyrənəcək. Cəmal müəllim, səbəb nədir? İlkin olaraq biz bura ümumiləşdirilmiş şəkildə 5 amil sahibləri, kosmo-geofiziki amilləri, geoloji amilləri, geodinamiki amilləri, hidrometeoroloji amilləri və antropogen amilləri misal çəkə bilərik. Bu amillərdən hal-hazırda ən aktualı və üzərində dayanılan hidrometeoroloji amillər sayılır. Çünki Xəzər dənizinin son illərdə suyun səviyyəsinin kəskin azalması iqlim dəyişməli ilə bağlı məsələdir. Son dövrlərdə qlobal istiləşmə istər Xəzər dənizi, istər onun su toplayıcı sahələrində havanın temperaturunun artması və onunla bərabər yağıntıların azalması və mümkün buxarlanmanın qiymətlərinin artması Xəzər dənizinin su balansının dəyişməsinə təsir edibdir. Cəmal müəllim, Xəzər dənizinin suyunun dəyişməsi prosesi necə baş verir? Xəzər dənizinin suyunun dəyişməsi
iki formada baş verir. İlk deformasyon dəyişmələrdir, həmçinin həcm dəyişmələrdir. Deformasyon dəyişmələr hidrometeoroloji şəraitdə, Xəzərin ətrafındakı müxtəlif rayonlarda mövsümü xarakter daşıyır. Lakin həcm dəyişmələri bu səviyyə tərəddüdləridir, çox illik səviyyə tərəddüdləridir. Ümumiyyətlə, Xəzər dənizinin səviyyəsinin dəyişməyi uzun müddətli və qısa müddətli proseslərdir. Bir müddət sonra paytaxtımızda mötəbət tədbir olacaq. COP29-da Xəzərlə bağlı hansı məsələlər müzakirə olunacaq? Bu çox sevindirici haldır ki, COP29 ilk dəfə Azərbaycanda keçirilir və burada region ölkələrinin həmçinin Azərbaycan təkidi ilə Xəzər dənizinin ekoloji böhranı, həmin bu problemi tədbirin gündəliyinə salınıbdır və bu məsələyə ilk dəfə olaraq qlobal müstəvidə baxılacaq və nəticələr gələcəkdə görəcəyik. İlk növbədə olaraq adaptasiya tədbirləri və mitigasiya tədbirləri bu çərçivədə aparılmalıdır. Yüksək səviyyədə iştirakı gözlənilən bu tədbirdə yalnız Xəzər haqqında deyil, bütün dünyanı ovcuna almış qlobal istiləşmə haqqında konkret tədbirlər və qərarlar qəbul olunacağı gözlənir. İqlim dəyişikliyi hər bir ölkə üçün çağırışdır. Noyabrın 11-dən 22-sinə qədər paytaxtımızda keçiriləcək Bakı konferansı da bu sahədə önəm kəsb edir. Bax belə, bu arzularla, bu diləklərlə sağollaşırıq sizinlə də. Səhər Çağı komandası bugünlükdə işini yekunlaşdırdı. Bütün heyətimiz adından sizə təşəkkür edirik. Həftənin cümə günüdür. Hər birinizə xoş istirahət günü arzuluruq. Qismət olsa, bazar ertəsi yenə də Səhər Çağı komandası sizi salamlayacaq. Sağ olun, sağlıqla qalın.